əziz izləyicilər. Gördüyünüz kimi anlaşılırsa yeni bir ev təqdim edir. Gördüyünüz bu ev bina evidir. İkinci mərtəbədə yerləşir. Evin ümumi sahəsi 120 kvadrat metrdir. Ev super remotludur. Heç bir problemi yoxdur, sənədlər qaydasındadır. Buyurun evlə tanış olaq. Əziz izləyicilər, gördüyünüz kimi bura zaldır. Ölçüsü 4x8-ədir. Bura mətbəxtdir. Ölçüsü isə 5x4-ədir. Bura bir yataq otağıdır. Buranın ölçüsü 6x3.5-dir. Bura bir yataq otağıdır. Buranın da ölçüsü 4x5-ədir.